Bu gün tanınmış aktyor Arnold Schwarzenegger Almaniyanın Münhen hava limanında gömrük nəzarətindən keçərkən saxlanılıb. Bu barədə bir təsnif məlumat tərcib edib. Qəzetin məlumatına görə Almaniyaya dünya iqlim sammitində iştirak etmək üçün gələn aktyor İsveçrənin lüks saat brendinin bir nümunəsini götürübmüş. Nəşrənin eyni zamanda Schwarzenegger-in saati hərracda satmaq niyyətində olduğunu da iddia edib.